Təbriz Əliyev atam mülkündə qazıntı apararkən çox qəribə bir tapıntıya rast gəlib. O, quyuda insan sümükləri tapıb. Kənd sakini bu barədə dərhal aidiyyatı qurumlara xəbər verib. Hal-hazırda sümüklərin hansı dövrə aid olması araşdırılır. Qəbrin ənənəvi formadan fərqli, yəni daş qutu şəklində olması onun diqqətini çəkib. Tualet quyu qazırdım. Bu qazıntı zamanı daş çıxdı. Daşı açdım, gördüm qəbirdi. Aslında özüm də şəhərə müraciət elədim. Qədimi qəbir oxşayır. Qazmadılar, elə saxladılar, dedilər dursun elə ki elə. Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Şəki rayon şöbəsindən əraziyə ekspertlər gələrək, qazıntı zamanı aşkar edilmiş insan sümüklərinin bir hissəsini götürüb ekspertiz olunması üçün aparıblar. Şəki Elmi Mərkəzinin əməkdaşı qəbrə baxış keçirərək onun daş qutu şəklində olması, yerləşmə istiqaməti və s. dəlillərə görə onun təxminən 2000 ilə qədər yaşı ola biləcəyinin ehtimal olduğunu bildirib. Onun fikrinə görə ərazidə qazıntı iş aparılaraq tam nəticəyə gəlmək olar. Üst örtüyün qatında torpaq rəngi dəyişir, bu onun qəbir olmaq ehtimalını artırır və çıxan sümüklər də, amma sümüklər də dağınıq şəkildə aşağı olubmuş. Yəni, məsələn, kəllə sümüyü burada yoxdur və yaxud da bədən hissələri burada yoxdur. Bundan ehtimal eləmək olar ki, ola bilsin ki, bütpərəst qəbridir, ola bilər xristiyan qəbridir, amma biz bunu dəqiqləşdirə bilmirik və qəbrin istiqaməti cənuba doğru gedir, yəni hələ qazıntı aparılmalıdır və bundan sonra dəqiq fikir söyləmək olar. Faktla bağlı Şəki rayon prokurorluğunda araşdırma aparılır. Pərvanə Mustafayeva, Məmməd Məmmədov, İbrahim Yunusov, Şəki.